Salamlar. Bugünkü müraciətim Zaqatala rayon polis şöbəsinə və Zaqatala rayon prokurorluğunadır. Mən deməli Zaqatala rayon polisinə nə şikayət etmişəmsə, heç vaxt şikayətimə baxılmayıbdır. Sadəcə əksi də mənə cəza kəsilibdir və sadəcə bir də tövsiyələr olunubdur. Və çox maraqlıdır, mənə başım çıxmır. Yəni bu polis şöbəsi nədir? Tövsiyədə bulunmaq nədir? Hüquq məsləhət xanasız adıdır mı bura? Və son məktub da bu günlərdə gəlibdir. Hansı ki, mən ora mülki iddia ilə müraciət etməmişəm. Mən ora vergidən yayınma, bir də korrupsiya halı ilə bağlı həm Daxili İşlər Nazirliyinə, həm Dövlət Vergi Xidmətinə, Dövlət Təhlükəsizlik Xidmətinə, Prezident Aparatına, Korrupsiya İdarəsinə eyni məktubları yazmışam, şikayətləri ki, bəs Zaqatalada bax bu korrupsiya halı var, bir də ki, vergidən yayınma var. Yalnız mən dediklərimə Dövlət Təhlükəsizlik Xidməti DTX deyək reaksiya verdi və bunu prokurorluğa araşdırmaq üçün göndərdi. Prokurorluq da Təhsil Nazirliyinə, çünki bu Təhsil Nazirliyindən ayrılan belə deyək vəsait deməm, Təhsil Nazirliyinin, yəni ki Zaqatalada bütün Zaqatala şəhər və rayon kəndlərinə ayrılan pul vəsaitinin yeyilməsinə söhbət gedir. Özə 1 il yox, 3-4 il, hansı ki həmin işdə mənim keçmiş ərim də vasitəçi olubdur və böyük bir çete var. Bir də ki, mənim keçmiş ərim biz boşandıq və mülki iddiada mən demək olar ki, mən heç nə qazanmırdım. Çünki biz birgə qazandığımız mağaza var idi, birgə dövrdə işlətdiyi, həmçinin maşın var idi, həmçinin bizim əsas evimiz rayondadır, bunların hamısı özündə qaldı, hətta mən paltarlarımı götürməyə qoymadı, sadəcə yəni orada olan ayaqqabı, paltarlarımı, heç cihiz gətirdiyim əşyalarımı vermədi, heç nə vermədi, bunlar da hətta mən polis idarəsinə keçən il getdim ki, çoxsa kömək edin, gedək aşağı həyətdə mənim yığdığım, mənim ayaqqablarım, paltarlarım var, onu götürməyə kömək edin. Onlar da dedi, biz kömək edə bilmərik. Çünki bilirsiniz necədir, əgər pul məndə olsaydı, mən onlara pul versəydim, əlbəttə gedəsiydilər. Çünki bizim ölkədə hətta adi bir JK geçsən, bir işini gördürməyə, kömək, pul hörmət eləməsən, heç kəs yerindən tərpənmir və sən haqlı olduğun halda haqsız duruma düşürsən və son məktub da Zaqatala rayon polisindən bu günlərdə, deməli, məktubu dünən almışam. Məktub, deməli, belə göndərilib. Vətəndaş Yasəmən Kazımova 28.08.2021-ci tarixdə dövlət Daxili İşlər Nazirinin elektron müraciət əsasında araşdırma aparılmış, müraciətdə göstərilən xüsusiyyətlər mülki xarakteri olduğundan məhkəməyə müraciət etmək hüququ isə tövsiyə olunur. Hörmətlə, rəis Vəfadar Orucu. Vəfadar bəy, mən keçən il sizin görüşünüzdə oldum və sizə müraciət etdim. Sizdən xahiş elədim ki, mənə kömək edin, heç olmasa əşyalarımı götürüm. Siz onda kömək etmədiniz, amma indi deyirsiniz, mülki iddia necə olur ki, mən o şikayət yazmışam ki, mənə kömək eləyin, ərimin olduğunu, o mağazanın ərimin olduğunu mənə təsdiq edən sənəd lazımdır. Və hamı da bilir ki, o bazarda Fuad Elektrik yazılan mağaza kimə məxsusdur və indi o onu başqa yerə köçürməyə başlayıbdır ki, güya indi açdığını desin, 5 ildən sonra öz dayısı onun adına keçirib ki, audit yoxlamasından qaçsın və mən sizə vergi dən yayınma, bir də ki korrupsiya, yəni ki məktəblərə ayrılan pulların bir çetə daxilində yeyilməsindən şikayət eləmişəm və heç bir şikayətə də baxmırsınız və üstəgəl hələ mənə tövsiyə edirsiniz. Bu nə məktubdur, yazmışsınız, mən anlamıram. Mən mülki xarakterli nədir orada? Vergidən yayınma mülki xarakterlidir. Bu dövlət əhəmiyyətli cinayətdir bu. İkincisi də ki korrupsiya halı var, böyük bir. Mən bütün hər şeyi demişəm və prokurorluqda da bu davam edir. Amma prokurorluğa da, təsəvvür edin ki, bu məktub da sentyabrın 16-sı göndərilibdir. Mən oktyabrın 2-si almışam bu məktubu Bakıda. Yəni, Zaqatala'dan Bakıya nə qədər yol var ki, bu məktub yarım aydan çox vaxta gəlib çatıbdır. Və mənim başım çıxmır. Bir də ki, Zaqatala rayon prokurorluğuna da soruşanda nə edirsiniz orada? Deyirlər ki, istintak gedir. Mən başım çıxmır. Yəni, bir aydan çoxdur ki, bu necə istintak oldu? Sənədlərin yerini də demişdim və kimlər iştirak edir demişdim. Və
Və mən öz haqqımı tələb edirəm, haqqım olanı tələb edirəm. Mən birgə, belə deyək, evlilik dövründə sizin o dövlətdə olan qanun boşluqları nəticəsində nə maşını insan öz adına keçirməyibdi, nə təsəvvür edin ki, mağaza, 2011-dən işləyən mağaza, hansı ki orada 250 mindən çox mal yazmışam, amma 300 mindən də çox olar. Və əgər onu bölsək, mən və iki uşağım və yoldaşım arasında bizim hərəmizə 50 min düşür. Lap bölməsək də, neçə olmasa 150 min mənə düşür. Mən ondan ancaq 30 mini istədim. Dedim ki, biz, yəni mən haqqım olandan da qat-qat 10 dəfə az haqqımı istədim ki, yoldaşımdan, mən bax, bu hökumətdə şikayət etməyin nəticəsini bilirdim. Amma mən bundan durmayacağım. Sizin tövsiyəniz də sizə qaytarıram, vəfadar müəllim. Yəni, sizə tövsiyəm odur ki, bax, bu cür tövsiyələr yazınca sizə də mənim kimi işdən çıxıb evdə oturmağı tövsiyə edirəm. Saygıdəyər, vəfadar Orucu bəy. Çünki bir polis mənə, bir qadına paltarları götürməyə keçən il kömək etmədi. Adi bir paltarları, indi də rayon prokurorluğunu deyirəm ki, bütün sənədlər filan yerdədir. Bu insanlar iştirak ediblər. Amma o işi mən görsəydim, mən həmin gündən həbsdə idim və mənim evimdən də o sənədləri gətirib gəlib götürəcəkdirər. Amma indi nə işdir ki, bir aydan çoxdur ki, mən cavab ala bilmirəm və mənim məqsədim bugün, mən gedəcəm Dövlət Təhlükəsizlik Xidmətinə, yeganə peşəkar bir insan sandığım Əlin ağayın görüşünə. Ya mənə görüş verərlər, verməsələr, birisi gün mən də gedib prezident aparatının qabağında acılıq elan edəcəm. Başqa çıxış yolum yoxdur. Mənim məktəbimi əlimdən aldınız. Ora kurikulum adlı eybəcər sistem gətirdiniz. Bu bir dövlət olaraq pırıl-pırıl uşaqların beynini o zəhərlənmiş dərsliklərlə zəhərləyirsiniz, zorluyursunuz və heç bir vicdanlı öyrətmən ya çalışır öz savadı ilə çıxış yolu tapmağa, nəticədə xəstələnir, ölür, ya da mənim kimi məktəbdən çıxıb gedir. Çünki mən o kitablarla 3 il zorla özümü saxladım və bir sinifi 5, 6, 7, 3 ilində sonra mən dəli oldum, çıxdım ki, mən artıq bax, bu uşaqlara qarşı bu maxinasiya işlə gedirəm. Üstəgəl məktəblərə ayrılan cüzi pulu götürüb yiyirlər. Və sonra da deyirsiniz ki, niyə insanlar hökumətə xəbər vermirlər hər hansı haqqında. Mən evli olaraq etiraz eləyəndə yoldaşı mənə fiziki güc belə deyək, tətbiq edirdi. İndi isə mən sizə bax, bu boyda dövlət orqanlarına şikayət edirəm. Sonunda mənə tövsiyə edirsiniz. Özəm mülki iddialı. Mən başım çıxmır. Məni, yəni sizin dediyinizi qulağınız eşidirmi? Və Zaqdalı rayon prokuroru nəyə görə bu qədər bu iş uzanır? Məsələ məlumdur. Çünki o boyda yiyintini xırda para adamlar etməzdi. Habil müəllim, mənə bir vaxtları şantaj edirdim bir valideyn məni gəlib məktəbdə hədələyəndə. Mən orada nə etmişdim ki, valideyn mənim üstümə gəlib hücum çəkib, birazdan valideynlər müəllimləri döyəcəklər məktəbdə. Mənim heç bir günahım yox idi. Mən yalnız və yalnız həmişə doğruları söyləmişəm. Mənim şagirdlərim də bilir, Zaqdalada hər kəs bilir. Mənim ruhumu ala bilməzsiniz, öldürə bilərsiniz, təhqir edə bilərsiniz. Mən ancaq ölümlə susdura bilərsiniz. Və mən haqqım olanı istəyirəm. Və bir halda ki, məni olmaya-olmaya şantaj eləyirdiniz o vaxt. Daha bilməlim, indi mən sizi şantaj zat eləməmişəm. Mən həqiqətləri demişəm. Gedin, mənim ekserimin üstünə düşün ki, mənim bu uşaqlarımın payını versin. Və dövlət orqanları ya bu qanunsuzluğu, yəni ki, bu insanın, bütün bu mağazanın, maşının hər şeyin onun olduğunu mağazanın təsdiq edən sənəd versinlər ki, mən sizin tövsiyə etdiyiniz məhkəməyə gedim. Yoxsa mən sizin məhkəmələriniz haqqında da danışacağım da. Orada da məhkəmə gedir, sonra icraçılara tapışırlar. Gəl, indi icraçılara apar, mənim olanı mənə qaytarsın. İkincisindən mağaza bu adam başqa adamın adına keçirib və eşitəndə ki, mən şikayət edəcəm, indi başqa yerə köçürübdür utanmadan. Və mənim iki balamı da Zaqdalada tanıyıramı. Və əgər uşaqlar, o cür uşaqlar atadan imtina ediblərsə, görün bu ata nə edibdir. Və üstəgəl, belə deyək də, günahkar da mən olacağım. Tamam, bu ölkədə, belə deyək də, siz ölümdən başqa bir çıxış yolu qoymursunuz. Bax, bu boyda mən orqanlara müraciət etdim. Amma sonunda
suçlu da mən oluram. Hələ üstəgə tövsiyə edir. Böyük bir polis rəisi keçən il mənə paltarlarımı götürmək, ona yalvardığım halda kömək eləmədi. İndi mən buna korrupsiya haqqında vergidən yayımı audit vergisindən, çünki 5 ildən sonra hər hansı bir mağazanı yoxlamağa audit yoxlaması gəlir. Audit yoxlamasından yayınmaq üçün o 5 ildən sonra mağazanı başqa adına keçirdi. Və indi də kimdən soruşsaq, Zaqatalada hamı bilir kim kimdir, nə nədir. Və mənim və uşaqlarımın haqqını olanı tələb edirəm. Və ha bilməm, gedin indi düşün onun üstünə necə ki mən valideynə şikayət eləyəndə direktor siz, metodist Bəhruz üstümə düşmüşdünüz ki şikayəti geri götür. İndi də mənim ekserimə deyin ki, Yasəmən müəllimə ilə iki övladının haqqını versin. Və haqqım olanı alıb mən. Və beləliklə siz mənə acılıqdan başqa bir çıxış yolu qoymadınız. Bilirsiniz ki, mən dediyim sözün sonuna qədər gedirəm. Yəni sizin kimi ruhumu da satmıram, pula görə də özümü satmıram. Çünki hər halda bu dövlətin ədaləti yoxsa Azərbaycan dövlətinin, hər halda ilahi ədalət var və siz o lənəti və hər biriniz ki mənim haqqımı, mənim uşaqlarıma düşən haqqımı mənə tapmağa, haqqımı əldə etməyə kömək eləmədiniz, onun bədəlini də siz və sizin uşaqlarınız ödəyəcəkdir. Musa Peyğəmbər haqqında əhsanəni yada salın ki, bir vaxtı Misir Fironu Yahudilərin başına oyunu gətirəndə sonunda bilsiniz nə olubdur? Sonunda onların övladları çəkibdir. Və beləliklə mən Ditixaya gedirəm, qəbul eləsəyəsə, birisi gün mən acılıq keçirəcəm prezident aparatın qabağında. Yəni mənə oradan sürütləyib apara bilərləri, yenə başqa yerdə keçirəcəm. Siz mənim xarakterim bilirsiniz, mən dağlı qızıyam, saxur qızıyam. Mən birinci insan kimi, sona kimi gedirəm və o eks yoldaşıma da məktub yazmışdım iyul ayında ki, 2 ildir mən insan kimi davranıram və mən dost kimi dostam, düşmən kimi də düşmənəm və mən haqq mənim tərəfimdədirsə, mən nəyə görə susmalıyam? Və mənə nəyə görə 26 ildə bu insanla mən bu qədər əzabları çəkim, sonra sizin dövlətdə bu qədər əzab, zorakılığa məruz qalım, müəllim maaşı kimi cüzi, dilənçin payı maaşı alım və bütün bunlardan da sonra yenə susum oturum. Və əgər mənə Tanrı ağıl şuur veribsə, mənə cəsarət, mənə azadlıq ruhu veribsə və mən öz haqqım olanı tələb etmirəmsə, qorxuramsa, mən heç yaşamamı, yəni yaşamamın nə mənası var? Cəmaat durub da 12-14 saatlıq dilənçi kimi, qul kimi, heç sevişməyə, sevməyə vaxtları yoxdur. Qul kimi əməklərindən yapışıblar, işdən çıxaracaqlar, acından öləcəklər adı ilə bu sistemə kölə halındadılar. Amma hər halda o deyir, ən ağır zamanlarda mütləq biriləri olur, mütləq. Təkcə mən yox, biriləri, başqaları da olur ki, həqiqəti söylüyür və arxasında durur. Və hələlik, beləliklə mən daha geniş miqyasda hücuma keçəcəyim və daha geniş, daha sabah prokurorluqdan da belə bir məktubun gəlməyini gözləməyəcəm. Ay yarım, 28-dən bu yana şikayət vermişəm, hələ səsləmir yox, söz deyəndə də istintaq edir. Sonunda da belə məktub alacağım. Və məktub hələli gəlməyibdir. Mənsə hərəkət etməyi. Çünki qorxu, mənim mən birinci qorxmuram, çünki mən Allahı da sevirəm, sizin kimi Allahdan da qorxmuram, insanların dindoşlar beyninə yer ediblər, öləcəyimsə öləcəyim. Və siz ancaq məni öldürməklə sustura bilərsiniz. Təhkir də edə bilərsiniz, söyə də bilərsiniz, döyə də bilərsiniz, amma mənim ruhumu satın ala bilməzsiniz və mənim qoruyan özü qoruyacaqdır. Və hər şeyin bir, iki ucu olur. Allah amanında olun, ləyaqətli insanlarımıza deyirəm və Allah amanında olaq.